Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün Yasamal rayon məhkəməsində hakim Rəşad Cavazadənin sədirliyi ilə Vətəndaş və İnkişaf Partiyasının həbsdə olan sədri Əli Əliyev barəsində xüsusi ittiham qaydasında verilən şikayət üzrə məhkəmə prosesi keçirilib. Prosesdə hakim Əli Əliyevə hökm oxuyub, hökm əsasən Əli Əliyev 6 ay müddətinə azadlıqdan məhrum etmək cəzasına məhkum edilib. Onun əvvəlki cəzaları birləşdirilib və Əli Əliyevə 1 il azadlıqdan məhrum etmə cəzası təyin edilib. Azər Termal Kompleks Birliyinin sabiq direktoru Gömrük General Mayoru Ehtiram Xəlilovun nədə ittiham olunduğu məlum olub. Belə ki, Gömrük Generalı külli miqdarda rüşvət almaqda və vəzifə səlahiyyətlərini aşmaqda ittiham edilir. Məlumatlara görə o 200 mindən çox rüşvət alıb. Xatırladaq ki, Azər Terminal Kompleks Birliyinin sabiq direktoru Gömrük General Mayoru Ehtiram Xəlilov Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi xüsusi əməliyyat zamanı saxlanılıb. Səbəli rayon məhkəməsində hakim Ülviyə Şükranovanın sədirliyi ilə keçirilən prosesdə onun barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Dünən axşam saatlarından başlayaraq Göranboy rayonunun Ağcı kənd qəsəbəsinə gələn sel nəticəsində ətraf evlərə, həyatyanı sahələrə ciddi ziyan dəyib. Fövqəladə Hallar Nazirliyinin Aran Regional Mərkəzinin rəis müavini mayor Ruhan Nəsibov bildirib ki, Nazirliyin şəxsi heyəti əraziyə ezam edilib. Köməksiz vəziyyətdə qalan 6 ailəyə köməklik göstərilib və onlar xilas ediliblər. Eyni zamanda 6 evdən su çəkilib, lildən təmizlənib. 50-dən artıq evə isə çox ciddi ziyan dəyib. Hal-hazırda mərkəzin əməkdaşları tərəfindən ərazidə yerləşən evlərdən su çəkmə və lildən təmizləmə əməliyyatı davam etdirilir. Oy, plan! Maşın cəhdi var, maşın cəhdi! Mən bəxt edim, olmasın çıxardım oradan. Meşə yanğınları yenidən Türkiyəni öz cənginə alıb. Muğla bölgəsində başlayan meşə yanğınlarını söndürmək üçün Azərbaycan da öz köməyini göstərir. Belə ki, Prezident İlham Əliyevin tapşırığına əsasən, Muğladakı meşə yanğınlarını söndürmək üçün Fövqəladə Hallar Nazirliyinə məxsus amfibiya tipli təyyarə Türkiyəyə göndərilib. Avropa Parlamenti Ukrayna və Moldova ilə bağlı qətnamə qəbul edib. Qanunverici orqan iki ölkəyə Avropa İttifaqına daxil olması ilə bağlı namizədlik statusunu dəstəkləyib. ABŞ-ın The National Interest nəşrində Rusiya-Ukrayna münaqişəsinin həlli planı ilə bağlı məqalə dərc edilib. Jurnalistlər məqalə ilə bağlı Kremlin sözçüsü Dmitri Piskovdan nəsibət öyrənməyə çalışıblar. Piskov söz növbəsində bildirib ki, Amerika jurnalında dərc olunan Ukrayna münaqişəsinin həlli planı ilə tanış deyil. Sülh planına gəlincə isə bu Ukrayna-Rusiya tərəfinin bütün tələblərini yerinə yetirdikdən sonra mümkündür deyə Piskov bildirib. Rusiyanın hansı tələblərindən söhbət gedir deyə sualına Peskov belə cavab verib ki, Ukrayna hər şeyi çox gözəl bilir. Bugün Rusiyanın bir neçə bölgəsində yanğın hadisəsi baş verib. Yanğınlardan biri Sverdlovsk vilayətinin Dalitsa şəhərində, yanacaq doldurma məntəqəsində baş verib. Rusiya Fövqəladə Hallar Nazirliyinin verdiyi məlumata görə yanacaq doldurma məntəqəsinin ərazisində yerləşən qaz şüşəni partlayıb, hadisə yerinə yanğın söndürən texnika və canlı qüvvə cəlb edilib. Məlumatlara görə hadisə nəticəsində ölən və yaralanan olmayıb. Bir digər yanğın isə Moskva vilayətinin Elektrukli şəhərində Lak Boya sexində baş verib. Nəticədə binanın damı uçub. Hadisə şahidlərinin sözlərinə görə ərazidən ard-arda partlayış səsləri eşidilib. Əraziyə xilas edici qüvvələr cəlb edilib. Ən təhlükəli yanğın hadisəsi isə Qusni-Azorskaya istilik elektrik stansiyasında baş verib. Məlumatlara görə istilik elektrik stansiyasında qəza baş verəndən sonra güclü yanğın başlayıb. Меня тоже!
Ve sonda iyunun 24-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Əsasən yağmursuz keçəcək mülayim şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-23, gündüz 30-34, Bakıda gecə 21-23, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə suyunu təşkil edəcək, nisbi rütubət isə 50-60% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə şimşək çaxacaq, ara bir yağış yağacaq. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 17-22, gündüz 31-36, dağlarda gecə 8-13, gündüz 16-21 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.